Qaynar xəttimizə gələn müraciət əsasında İsmayıllı rayon Soltankənd kəndinə yola düşdük. Kəndə çatanda gördüyümüz mənzərə isə belə oldu. 4 nəfərdən ibarət Davidovlar ailəsi küçədə qalıb. Buna səbəb isə ailədə baş verən ailə daxili münaqişədir. Ailənin xəbəri olmadan keçirilən məhkəmədən sonra isə onlar 10 dəqiqənin içərisində bu evdən çıxarılıb və gördüyünüz kimi evin həm daxili, həm də küçə qapısına möhürlər vurulub. Onların evə girməsi qadağası var. Mən evdə olmamışam. Qızım zəng elib ki, papa gəl, evə peçət vururlar, bizi evdən çıxardırlar. 4-5 dənə polis yazdılar, mənə qol çəkdir, mən qol çəkmədim. Çıxartdılar bizi evdən, qoymadan heç əşyamızı da götürək. Ondan getmişəm məhkəməyə, nə səbəbə, bu mənsiz nə deyir, mənə deyiblər, gedin poçtdan gələcək. Gəlmişəm poçta, mənə deyiblər ki, heç bir məktub yoxdur, nə mənim, nə ailəmin, heç bir məlumatımız yoxdur. Həsən 2016-cı ildə anasının dəvəti ilə illərdir yaşadığı Rusiyadan geri vətənə dönür. 3 aydan sonra ailədə başlayan münaqişə mülk davasına çevrilir. Yaşlı adam olduğuna görə mamama yazığım gəldi. Ailəmi, uşağımı, köçümü yüklüyüb gəldim buraya yaşamağa, mamamı saxlamağa. 3 ay, 4 ay, 5 ay yavaş-yavaş qurdalanmağa məni yana çıx ged evdən. Nəyə gəlibsən? Mən səni çağırmamışım. 2001-də mən bu evə gəlin köçmüşəm. Zaksım da var. Yoldaşımın qardaşı çox gəlib hədələyir məni. Bu evdən çıxmalısan, gedib atanın evində yaşamalısan. Buranın propiskasında dövsən, sən qonşu kəndin propiskasındasan. O qızınla əlbirdir. Qızın nə desə odur. İndi də mənim bir dənə yoldaşımın qardaşı var. Pulla deyir, sizi öldürəcəm, yox eləyəcəm səni. Bir də onu gördüm, polislər töküldü qapıya. Çıxmalısınız. Səbəb nədir? Məhkəmə olub, suya çıxmalısınız. Nötər yəni, biz siz məhkəmə olur, belə şey qanun qayda var, belə şeydir, deyə də hə, çıxmalısınız. Bir dəfə gəlmişdi, dekabrın axırı fevral ayında gəlib, bizə hədə qorxu gəlib, anama hücum edib, atama hücum edib, mən araya girmişəm, stres yaşamışıq, bizə SMS yazır Rusiyadan, hədə qorxu gəlir. Mənim baldızım baldız olmur, bir adam yeyən olur, elə baldız olmaz. Nə tər olanlarına elə də mən olur. Bacım çox dələ düz qadındır. Küpəmirən qarılar var, ey, onlara oxşuyur. Həsəndən qavaq da bir oğlunu gətirdi buraya, arvadını boşatdırdı orada. Bilmirəm, onun xüsusiyyətimi elədi, quruluşumu elədi. Hələ görmədiyimiz, ömrümüzdə görmədiyimiz. Ana balıya belə elədiyini, valla, ananın ürəyi daşıdı ki, bu hərəkət eləyir. Balaları çıxardıb, nəvələri çölə qov. Heç bu insanlığa sığan hərəkət deyil. Bütün bu ittihamlara aydınlıq gətirmək üçün üz tutduq Uştal kəndinə. Xəzəl Davidovanın səhhətində problem olduğu üçün müsahibə verə bilməyəcəyi deyildi. Daha sonra hadisədə adı hallanan Şahbazla əlaqə saxladıq. Sözü gedən şəxs saatlar sonra gəlsə də kamera qarşısında danışmaqdan imtina etdi. Bir qram bunların bu evdən şeyləri yoxdur. Evin anası 80 yaşlı adamdır. Bunları gəlib maşin kimi giriblər evə. Mən dəhşətə düşmüşəm ki, Bunların başı işləyir, bunlar qoca adamı həsab yapmaq üçün evdən qovalifler aldıldı. İki aydan bundan qabaq, iki dəfə evə gətirib qoymuşam. Qeyd edək ki, İsmayıllı rayon məhkəməsinin qərarından narazı qalan Həsən Davudov apellyasiya məhkəməsinə şikayət ərizəsi ilə müraciət edib.